Aleyküm. Bugünkü dərsimiz alkenlər olacaq. Deməli, alkenlər karbohidrogenlərin, açıq quruluşlu karbohidrogenlərin doymamış nümayəndələrindən olub CnH2n formuluna malikdirlər. Siz bilirsiniz ki, CnH2n formuluna malik olan həmçinin sikloalkanlar var idi. Onlar lakin qapalı quruluşluydu. Məsələn, 3 bucaq, 4 və s. 5, 6 bucaqlı həndəsi fiqurlar əmələ gətirirdilər. Lakin indi təzədən o bölməyə qayıtmayacağım. Onsuz da alkenlərin siniflər arası izomerlik başlığı altında sikloalkanlara biraz toxunacağıq. İndi isə alkenlərin ümumən alkenlər haqqında danışaq. Ümumi sinif deməli formulu CnH2-dir. Tarixi alkenlərə olefinlər, yağ əmələ gətirənlər adı da vermişlər. Olefin. Yağ əmələ gətirən adı da vermişdilər. Deməli, çünki onların xlorlu, yəni alkenlərin xlorlu və bromlu törəmələri nə adlanır? Yağa bənzər məhsullar əmələ gətirirlər. Xlorlu və bromlu törəmələri. Ona görə də bunlara olefinlər deyilir. Deməli, alkenlərdə ümumiyyətlə 1-2 qat rabitə vardır. 1-2 qat rabitə mövcuddur. Deməli, 2 qata birləşən karbonlar sp2 hibrid orbital sp2 hibrid orbitaldadır. 2 qat karbon-karbon rabitəsinin uzunluğu 0,134 nanometrdir. Valent bucağı isə 120 dərəcə təşkil edir. Ümumilikdə deməli ilk nümayəndə n böyük bərabərdir 2-dən başlanılır. İlk nümayəndə C2H4 eten, propen, buten. Deməli, alkan adlarının, homoloqlarının adlarının sonuna an şəkilçisi yerinə n şəkilçisi əlavə olunmaqla bu homoloqların adlarını deməli deyəcəyik. Etenin digər adı, tarixi adı etilendir həmçinin. Ümumi atom sayı gördüyünüz kimi 3N-dir. CnH2n düsturuna əsasən deyirik. Deməli, 3N-dir. Pi rabitəsi olan birləşmələrdə sigma ümumi rabitə sayı, sigma demirəm ha, ümumi rabitə, yəni sigmalı, pili və s. bərabər olur atom sayına. Ümumi rabitə. Lakin sigma sayı ümumiyyətlə açıq alifatik quruluşlu birləşmələrdə hamısında olduğu kimi bunda da 3n-1, yəni ümumi atom sayından bir vahid əksik olacaqdır. Proton sayı 8-dir. Nəyə görə? Çünki karbon 6, hidrogen 1-dirsə, CnH2n 8n, 6n plus 2n. Neutron sayı isə 6n-ə bərabərdir. Ümumi molekul kütləsi isə 14n-dir. Orbital sayına gəldikdə biz bilirik ki, alkenlərdə %100 2 dənə karbon sp2 hibrid olduğuna görə bunda 6 sp2 hibrid orbital var. 6 dənə sp2 hibrid orbital mövcuddur. Lakin axı alkenlərdə etilenden başqa da alkenlər nümayəndələr var və onlarda zəncir uzandıqca və yaxud şaxələndikcə digər karbon atomları sp3 hibriddə olur axı. Deməli, ümumən Cn sayda karbon varsa, n sayda karbonun ikisini çıxırıq sp2-yə, vururuq sp3-ün sayına, yəni 4-ə. Çünki sp3 hibrid 4 hibrid əmələ gətirir. sp3 hibridləşmə 4 hibrid əmələ gətirir. O zaman sp3 hibridin sayını tapası olsaq, deyirik 4n minus 8. Nəyə görə? Bir də deyirəm, o 2 karbonu çıxırıq ümumi karbon sayından. Nəyə görə çıxdıq? Çünki 2 karbon nağdı %100 sp2 hibrid halındadır. Bəs ümumi hibrid orbital deyəndə necə eləyirik? Ümumi hibrid orbital deyəndə bu sp2 ilə 4n minus 8-i toplayırıq, eləyir 4n minus 2. Və yaxud da belə tapa bilərik ümumi hibrid orbitalı 4n ümumi doymuş hibridləşmə vəziyyətidir. Lakin alkenlərdə 2 qat rabitə 1-dən olduğuna görə, yəni 1 pi rabitə olduğuna görə 1 pini də 2 p orbital əmələ gətirir. Yəni belə ümumən desək, ümumi 4n
doymuş hibrid sayından pi rabitəni 2-yə vurub çıxacağıq. Yəni neçə dənə pi varsa vuracağıq 2-yə. 1 pi'di deməli 2'ye vuracağıq. Çünki dediyim kimi 1 pi rabitəni 2 p orbital əmələ gətirir. Bu p orbitallar hibridləşməyib. Deməli mən hibrid orbital sayını tapanda bu hibridləşməyən hissəni çıxacağam. Alınacaq ümumi hibrid orbital sayı. Hibrid orbital. Ümumi 4n minus 2. Yəni sabahlarım alkinlərdə 2 dənə pi görəndə götürüb 4n minus 4, 2'ni 4'e vurub elə bil ki 2'ni 2'ye vurub 4 çıxa bilərsiniz. Çünki demişdim pi rabitəni sayını 2'ye vurmalısınız. 4'e minus 4 yazarsınız. Birbaşa asan yolla tapmaq üçün deyirəm. Lakin 4'e minus 4 hardan əmələ gəldi? 4'e minus 2 hardan əmələ gəldi? Necə tapdıq? Ümumilikdə izah verdik. Deməli 6 dənə sp2 bu 2 karbondan əmələ gəlir. N minus 2 vur 4 isə bizə verir 4n minus 8. Bu isə sp3 hibridlərin sayıdır. sp3 ilə sp2'ni toplayanda ümumi hibrid orbital sayını bizə verir. Sonra ümumi orbital sayı, ümumi deməli dedik hibrid orbital sayını dedik. Bəs qeyri-hibrid də bilirsiniz də hidrogen sayı üstə gələk pi rabitənin 2'ye vurulması. Neçə pi rabitə var alkenlərdə? 1. 2'ye vur, eləyir 2. Deməli 2n plus 2 mənim ümumi qeyri-hibrid orbitalımdır. Ümumi hibrid orbital neçə idi? Bayaq dedik 4n minus 2. Bu da ümumi hibrid orbital idi. Hibridləşmiş orbitallar. Bilirsiniz də qeyri-hibrid orbitalın tərkibində nələr olur? Hidrogen sayı, bir də pi rabitə vur 2. Bütün birləşmələrdə qeyri-hibrid orbital sayını tapanda üzvü birləşmələrdə karbohidrogenlərdə hələ ki oksigenli digər üzvü birləşmələri bura qatmayaq. Onu sonra. Amma ümumən karbohidrogenlərdə, yəni karbon və hidrogendən təşkil olunmuş üzvü birləşmələrdə qeyri-hibrid orbital sayı hidrogen sayı və pi rabitə sayı vurulsun 2 ilə hesablanır. Və mən ümumi orbital sayını tapası olsam, bunu toplayıram, eləyir 6n. Ümumi orbitalın içində həm hibrid var, həm də qeyri-hibrid var. Ümumi orbitalda. Rabitələrin əmələ gəlməsində iştirak edən. Burada bir dənə diqqət, ulduz qoyuruq. Rabitələrin əmələ gəlməsində iştirak edən. Çünki rabitələrin əmələ gəlməsində iştirak etməyən daxili dövrdəki orbitallar da var. O indi sizə elə də çox vacib deyil, lazım deyil. Lakin belə deyək də, əsl təkrar bu dərslərdə yox. Əvvəlki dərslərdə mən bunun izahını vermişəm əslində. Bu təkrar mahiyyətli çəkilən bir dərsdir deyə qısa şəkildə izah edib gedirəm. Ümumi orbital başqadır. Rabitələrin əmələ gəlməsində iştirak edən ümumi orbital başqadır. Yəni bu 6n bir sözlə alken molekulunda rabitələrin əmələ gəlməsində, yəni bildiyin rabitələrin yaranmasında iştirak edən, bax bu rabitələrin yaranmasında iştirak edən orbital sayıdır. Aha. İndi isə keçirik biz deməli adlandırılmasına. Səmərəli adlandırılma var, bir də beynəlxalq adlandırılma var. Ümumiyyətlə səmərəli adlandırmada biz ana hissə götürəcəyik. Necə ki alkanlarda karbon sayı hansı karbon sayını götürürdük? Daha doğrusu hansı karbonu götürürdük? Hidrogeni ən az qalmış. Daha çox əvəzlənmiş karbonu biz ana hissə kimi götürürdük. Alkenlərdə isə 2 qat rabitə olan karbonları biz etilen kimi götürəcəyik. Bax bunu ana hissə kimi götürəcəyik. Ətrafındakı radikalları isə kiçikdən böyüyə olmaqla oxuyacağıq. Deməli məsələn CH3 yazsaq, burada CH. Aha. Oxusaq deyəcəyik burada dimetil efir deyirəm, estağfurullah. Dimetil etilen. Bax dimetil etilen.
Aha. Sadece burada simmetrik ve qeyri-simmetrik məsələsi də ortaya çıxır. Simmetrik və qeyri-simmetrik məsələsi o zaman baxacağıq ki, deməli iki qatda olan bu karbonlar əgər bərabər sayda əvəzləmə gedibsə, iki qatda olan bu karbonlardan bərabər sayda əvəzləmə gedibsə, bu simmetrik olacaq. Bax, bu simmetrikdir. Niyə görə simmetrikdir? Bir də deyim, iki qatda olan karbonlardan bərabər sayda, yəni atom alı kimi hər ikisində əslində olmalı idi etilində nə? CH2, CH2. Düzdür? İndi isə bir hidrogeni buradan, bir hidrogeni də buradan çıxıb yerinə metil qrupu qoyublar. Düzdür? CH qalıb. Hər ikisində CH. Eyni sayda hidrogen sayı qalıb və ya eyni sayda hidrogen sayı əvəz olunub. O zaman biz buna simmetrik metil etilen deyəcəyik. Bəs qeyri-simmetrik olsa necə yazacağıq? Onda bax belə yazacağım. Məsələn, CH2, CH. Bunu oxusaq necə oxuyacağıq? Bir dənə oxuyaq görək. Belə olacaq deməli. Etil, etilen. Düzdür? Məsələn, birini də yazıram. Məsələn, simmetrik olan və qeyri-simmetrik olana aid bu saat bircə dəqiqə. Hə, məsələn, bax bunu oxudum. Gördünüz də bunu. Düzdür? Əla. İndi bir dənəsini də yazıram. Burada bu var. Üzrü sayını yazmamışam haşı. İndi bax CH2 2 qat rabitə. Aha. Bax belə yazacağım. İndi bunu oxuyalım. Bundan digər bir dəqiqə. Aha. Digər alkeni müqayisə edin. Yazdıq. Aha. Baxın. Bax bu alkenlə bu alkeni gəlin oxuyaq. Belə baxanda deyirsən ki, dimetil etilendir də müəllim. Bax, dimetil etilin. Deməmişdin. Etilen hissəni ana hissə götürürük. Digərlərinin radikallarını deyirik. Bu deyir, bu da dimetil etilen. Bəli, lakin bu simmetrik dimetil etilendir. Bu isə qeyri-simmetrik dimetil etilendir. Nəyə görə qeyri-simmetrik oldu? İki qata birləşən karbonlarda artıq atom alı kimi bölünmədi axı. Burada fərqlilik yarandı. Birinin hidrogenləri yerində qalıb, o birisinin isə hər iki hidrogeni itirib. Bax, bu olacaqdır. Yəni, sabahlarım, ay müəllim, radikal burada daha çoxdur, ona görə bu qeyri-simmetrikdir. Burada bərabər payla. Xeyr, xeyr. Məsələn, birini də yazacağım. Belə bir şey baxırıq indi. Aha, radikal sayı fərqlidir. Belə baxanda adamın gözünə o saat ağırlıq məsələsi görsənir ki, hə, bu tərəfdə daha ağırdır radikallar. Ona görə bu qeyri-simmetrikdir. Yəni, baxan kimi demək olur ki, hə, baba, bu qeyri-simmetrik, qətiyyən. Bu da simmetrikdir. Simmetrik, metil, etil, etilen. Gördünüz? Nəyə görə simmetrik dedik? İki qata birləşən karbonlarda hidrogen əvəzləməsi eyni saydadır. Bu simmetrik olacaq. Bəs qeyri-simmetrik, bax, bunun izomerini yazası olsaq necə yazacağıq? Qeyri-simmetrik yazsaq. Deyil nə? Bax, yazıram indi sizin üçün. CH2, C. Bir dənə bura izopropil qoyaram. Düzdür? İzomeridir də bu bunun. Düzdürmü? Lakin bu artıq qeyri-simmetrik oldu. Nəyə görə qeyri-simmetrik deyirik biz buna? Çünki iki qata birləşən karbonlarda vəziyyət başqadır artıq. İki qata birləşən karbonlarda hidrogen əvəzləməsi fərqli getdi. Birində biri qalıb, digərində isə hər ikisi əvəz olunub. Hər ikisi nəymiş? Biri əvəz olunub. Və yaxud da birini də yazıram. Birini də yazıraq. H2C 2 qat C CH3 üzr istəyirəm. Oy. H2C yazasıyam, gör nə yazıram. Aha. CH2 CH3. Gəlin bunu da adlandıraq. Bu necə olacaq? Simmetrik yoxsa qeyri-simmetrik? Əlbəttə ki,
Qeyri-simmetrik. Oxuyaq necə? Metil, etil, etilin. Düzdür? İndi bir dənə də simmetrik metil, etil, etilin yazaq. Simmetrik. Bax, bu da olacaq simmetrik. Bu qeyri-simmetrik idi. Bu isə simmetrikdir. Amma ikisi də metil, etil, etilindir. Bax, bu da metil, etil, etilindir. Bu da metil, etil, etilindir. Ana hissəni belə götürək. Görürsünüz? Metil, etil, etilin. Bu da metil, etil, etilin. Lakin bu qeyri-simmetrikdir. Bu isə simmetrikdir. Nəyə görə bildiniz artıq? İki qata birləşən karbonlarda hidrogen əvəzləməsi eyni sayda olarsa, bu simmetrik adlanacaq. Mənə elə gəlir, aydın oldu. Sonra alkenlərdə siniflər arası izomerlik də mövcuddur. Biz ona da toxunacağıq. Lakin ondan əvvəl mən həndəsi deməli izomerliyə toxunmaq istəyirəm. Cis-trans izomerliyə. Cis-trans izomerlikdə necədir vəziyyət? İki qata birləşmiş karbonlarda əgər deməli radikallar baxın eyni istiqamətdədirsə, eyni müstəvidədirsə, bax bu eyni istiqamətdədirsə, bu olacaq cis-buten. Butendir. Düzdür? Buten 2'dir əslində bu. Bax sayaq. 1, 2, 3, 4. Buna nə deyəcəyik? Buten 2. Düzdür? Çünki ikinci karbonda 2 qat rabitə var. Buten 2. Lakin bu cis-buten 2'dir. Cis forma. Digər forma isə trans forma adlanacaq. Trans forma necə olur? CH3, C2 qat, C, H, H, CH3. Görürsünüz, hidrogenlər artıq fərqli istiqamətlərdədir. Bu olacaq trans buten, deməli trans buten 2. Deməli qaydamız var ki, iki qata birləşən karbonlarda 3 dənə eyni radikal olmamalıdır. Məsələn, bax belə. CH3, CH3, C, 2 qat, H, CH3. Yəni bunun heç bir cis-trans forması yoxdur. Nəyə görə yoxdur? Çünki sən bunu istənilən qədər dəyiş. Aşağı, yuxarı, istiqaməti dəyiş. Eyni şey olacaq. 3 dənə eyni olmamalıdır. Radikalı. Sonra, məsələn, 2 qat rabitə başda gəlməməlidir. Məsələn, CH2, 2 qat, C, CH2, CH3. Məsələn, bu buten 1'dir, düzdür? Buten 1'də cis-trans izomer varmı? Xeyr. Çünki 2 dənə eyni bir tərəfdə hidrogen var. Gəlin baxaq. Bax, bu tərəfi hidrogen. Bu tərəfi etil qoydum. Bura kimi pis deyil hələ. Amma buna baxın. Hidrogen, hidrogen. Görürsünüz, yenə eyni radikal oldu. Hidrogen, hidrogen. Bu da bizə sərf eləmir. Bu da cis-trans izomerliyi əmələ gətirmir. Qısacası deyək ki, 2 qat rabitə baş hissədə, birinci karbonda olmamalıdır. Bunlar cis-trans izomerliyi əmələ gətirmirlər. Və yaxud da dediyim kimi, əgər əvəzləmə gedirsə, məsələn, ortadadır. Əla, hələ ki deyirsən, qaydanı pozmayıb, ortada gəlib. CH, məsələn, bura yazaq kimi CH3. Bu baxırsan ki, pis getmir vəziyyət, lakin bura bir dənə CH3 radikalı qoydun, vəziyyət yenə dəyişdi. Mən bu hidrogeni götürüb belə yazsam, yenə 3 dənə eyni radikal olur, görürsünüz. Cis-trans izomer mən əmələ gətirə bilmirəm. O qədər dəyiş ki yerini. Yəni diqqət eləməliyik. 2 qata birləşən karbonlarda əvəzləmə gedibmi? Hidrogen orada qalıbmı? Əvəzləmə gedibsə fərqli radikal olmalıdır. C2H5 olsun məsələn. Fərqli radikal olmalıdır. Bəli, ki CH3'lər yerini dəyişəndə eyni müstəviyə düşür. Onda olur cis, digər olur trans. Yəni belə 2-3 dənə belə diqqət çəkəcəyimiz qayda var. 2 qat rabitə başda gəlməsin, 2 qat rabitəyə birləşən 3 dənə eyni radikal olmasın. Bu olur cis-trans izomerlik. Sonra gələcək siniflər arası izomerlik. Siniflər arası izomerlik bilirsiniz ki, sikloalkanlarla eyni formul əmələ gətirir. Lakin quruluşca fərqlidir. Alkenlərdə 2 qat rabitə var, bir dənə pi. Və 2 qata birləşən karbonlar həm açıq zəncirlidir, həm də 2 qata birləşən karbonlarda sp2 hibrid orbital var. Amma siklo qapalı zəncirlidir, sp3 hibriddir hamısı. Düzdür, formul olaraq
kütlə olaraq, atom sayı və s. proton sayı, neytron sayı, nə bilim nə, bunlar hamısı uyğun gəlməyinə baxmayaraq quruluş, kimyəvi xassiyyət, fiziki xassiyyət tamamilə fərqlənəcək təbii ki. Bunlar doymuş birləşmələrdir. Alkenlər isə doymamış birləşmələrdir. Alınmasına gəldikdə, laboratoriyada alınmaya baxırıq indi. Laboratoriyada alınma, deməli 1. Etil spirtinin, etil spirti C2H5OH-ın 140 dərəcədən yuxarı temperaturda sulfat turşusu, qatı sulfat turşusu iştirakında dehidratasiyası, yəni su itirməsi, dehidratasiyası. Bundan alınır deməli C2H5OH 140-dan yuxarı, T böyükdür 140. Sulfat turşusunun iştirakında etilinə çevriləcək. Bax, etilin və su çıxır. Deməli C2H4-ə çevrildi. Burada Zaytsev qaydası tətbiq olunur. Açıq yazsaq CH3, CH2, OH. Zaytsev qaydası necədir? Yəni hidrogen bir tərəfdən OH qopur, digərindən isə hidrogen qopacaqdır. Bax bu, deməli bizdə 2 qat rabitənin əmələ gəlməsi, deməli bu üsulla, yəni alkenləri almaq üsulunda biz metil spirtindən, metanoldan istifadə edə bilmərik qətiyyən. Bundan istifadə edilmir. Amma etil spirtindən və digərlərindən istifadə etmək olar. Sonra bu 1. Etil spirtinin dehidratasiyası 140 dərəcədən yuxarı temperatur sulfat turşusunun iştirakında. Düzdür? İkinci olacaq deməli monohalogenli törəmə. Bax, bir halogenli törəmənin üstünə kalium OH-ın deməli spirtdə məhv olur. Spirt nədir? Haram. Haram girirsə su çıxmalıdır, halal və alken alınır. Yadınızda qalsın. Monohalogenli alkan törəməsi. Alkan. Baxın, nəyə görə buna diqqət yetiririk? Çünki burada kalium OH-ın suda məhlulda ola bilər. O zaman halaldır. Halal girirsə burada spirt əmələ gəlir. Bu spirtlərin əmələ gəlmə reaksiyasıdır. Bizə hələ ki bu lazım deyil. Ona görə bunu qeyd eləmirəm indi. Yəni diqqətli olun. Alkanların monohalogenli törəməsi, yəni bir halogenli törəməsi, məsələn CH2, üzr istəyirəm, bilirsiniz xəstəyəm, ona görə öz girək məndən əl çəkmir. Üstünə deməli nə gəlirik biz burada? Deməli kalium OH-ın spirtdə məhlulu, haram, spirt. Gəldim. Kim çıxmalıdır haramdırsa? Su. Su necə çıxacaq ay cəmaat? Fikirləşirəm ki, ay bala, suyu çıxartmaq üçün bu kalium xloru götürüb çıxmalıdır. Götür çıx. Bunun qabağında OH qaldı axı. OH da bir hidrogen götürməlidir. Hardan götürsün hidrogeni? CH2-yə dəyib onsuz da. Düzdürmü? CH2 onsuz da özündən xloru buraxdı. Deməli artıq bu yazıqda da bundan hidrogen qopartmayaq da, bu yazıqdır. Qonşusundan qopardaq. CH2 etileni aldıq. Gördünüz? Digər bir üsul, məsələn, gəlirəm digər üsula. Bunu bildikdə düzdür. Məsələn, birini də yazaq. Qoyun birini də yazaq. Məsələn, propen yazaq. Aha, yazıram. CH3 CH 2 qat. Deməli, burada xlor olsun. Düzdürmü? Belə bir, üzr istəyirəm, 2 qat yazıram, bağışlayın. Hə, indi düz olacaq, qorxmayın. CH2, aha. Deməli, bir xlor propan. Düzdür? Monohalogenli törəmədir. Üstünə nə gəlirəm? Kalium OH-ın spirtdə məhlulunu gəlirəm. Gələk, çox yaxşı. Nə edirdik? Nə alınırdı spirtdə? Su çıxmalıdır. Ay müəllim, suyu necə çıxardım? Avala bir bu xloru buradan rədd elə geçsin. Hə, baş üstə müəllim. Kalium xlor rədd oldu. OH qalıb. Ay müəllim, spirtdir, su çıxmalıdır. Bəli, OH. H-ı hardan çıxardım ay müəllim? Bu karbona dəymədə, bu yazıqdan onsuz da xlor çıxıb. Müəllim, burada 2 dənə karbon var. Mən hansından hidrogeni çıxardım?
Kasıb ürəkli olar bala. Kasıb ürəkli olar. Yəni CH3-ə dəyməyin. CH2-dən hidrogenin birini qopardın. Ona görə CH3 ağayana kimi oturur yerində. CH 2 qat CH2. Bəli, görürsüz aldıq propeni. Bu qədər. Yəni bu oldu ikinci sul. Bildiniz də birinci sul nə idi? Birinci sula qaydaq, bir dənə tez yadımıza salaq. 140 dərəcədən yuxarı temperaturda etil spirtinin dehidratasiyası, susuzlaşması, qatı sulfat iştirakında. Unutmayın. Çünki qatı sulfat nədir? Higroskopikdir, suda biləndir. İkinci sul. İkinci sul alkanların mono halogenli törəməsi. Mono. Yəni bir halogenli törəməsinin üzərinə kalium OH-ın spirtdə məhlulunu gəlirəm. Bu zamanda spirtdir, haramdır, halal çıxır və alken əmələ gəlir. Bu üsulda gördük. Üçüncü sul. Üçüncü sulda artıq yan-yana visinal, qonşu, iki halogenli, dihalogenli alkan törəmələrinin üstünə sink, magnezium metalı ilə təsir edə bilərik. Əsasən sink görürük, amma yəni magnezium da görsəz çaşmayın. Lakin qayda, diqqət, mütləq və mütləq qonşu halogen olmalıdır. Qonşu karbondakı halogen olmalıdır. Nəyə görə qonşu olsun? Nəyə görə bir karbon aralı olmasın? Yadınızdadır, sikloalkanlarda demişdik ki, iki halogenli törəmənin üzərinə sink metalı ilə təsir edəndə sikloalkan alınır. Çünki mütləq və mütləq ən azından bir karbon arada fərq olmalıdır ki, bir orada həndəsi fiqur ala bilək. Neçə dənə karbondadırsa, 1, 2, 3. O qədər biz nə əmələ gətirirdik? Bucaq birləşmə. Bəli. 3 bucaqdır. 3 karbondadırsa, yəni 1-də və 3-dədirsə 3 bucaq. 1-də 4-dədirsə 4 bucaq. Amma bu sikloalkanların alınma üsuluydu. Lakin bugün mən alkan almaq istəmirəm axı. Alken almaq istəyirəm. Yenə dihalogenli qonşu olmalıdır lakin. Dihalogenli törəmə. Məsələn, xlor. Xlor 1-2 dixlor etanın üstünə 1-2 dixlor etan. Sink metalı ilə təsir etdim. Baxın, xlorları çıxartdım. Buradan sink xlor 2, CH2, 2 qat CH2. İndi birində yazıram. Məsələn, CH3, CH, xlor, CH2, xlor. Üstünə sink metalı ilə təsir edirəm. Nə alınır? CH3, CH, 2 qat CH2. Bu nədir? Propen. Gördünüz, alkenləri bu üsulla da almaq oldu. Lakin bir dənə üsulda indi sizə yazacağım. Mənə deyin, görün buradan nə alarıq? Sizcə buradan nə alarıq? Dihalogenli alkan törəməsidir. Üstünə sink metalı ilə təsir edirəm. İndi deyin, görün biz buradan nə alırıq? Cavablarınızı yazarsınız. Mən heç nə demirəm burada. 2 halogenli, dihalogenli alkan törəməsidir gördüyünüz kimi. Üzərinə sink metalı ilə təsir eləmişəm. Çox maraqlıdır ki, buradan hansı birləşmə alınacaq? Hansı sinif alınacaq? Bunu siz yazırsınız. Dərsdən sonra, dərsi dinləyəndən sonra cavab kimi mənə özəldən, qrupda və s. fərqi yoxdur. Yaxşı. Keçirik sən. Bu laboratoriya üsulları idi indiyənə kimi saydığımız. Tez təkrar edirəm. Tez 1. Etil spirtindən aldıq. C2H5OH 140 dərəcədən yuxarı temperaturda. Onu qeyd edeyim ki, diqqət. Etil spirtindən T kiçikdir 140 dərəcə Selsi olarsa sadə efir alınır. Sadə efir. Onu spirtlər dərsində keçəcəyik. Sadə efir alınır. Lakin biz bu günlərim alken keçirik və 140-dan böyük temperatura baxırıq. Aha, 2 hansı üsuluydu? Deməli, spirt, kalium OH-ın spirtdə məhlulu. Haram halal söhbəti. Orada monohalogenli törəmə idi. Yadınızdan çıxmasın. Mən nə yazıram burada belə? Hə. Fikir verməyin, xəstəlikdəndir. Müəlliməniz xəstədir də bilirsiniz. Üstünüzə salın. Aha. Qələvinin spirtdə məhlulu.
Amma monohalogenli alkan törəməsinin üstünə gəlirdik. Spirt haramdır. Haramdan halal çıxmalıdır. Biz haram yoldan qayıtmalıyıq halala. Su almalıyıq. Burada da alken alınırdı. Yadınızdadırsa. Üçüncü üsul dihalogenli qonşu ama qonşu karbonlarda olan visinal deyirlər buna. Visinal. Qonşu karbonlarda olan halogenli, dihalogenli törəmənin üzərinə xlor, brom və s. sink metalı ilə və yaxud da magnezium metalı ilə təsir etməklə biz alken alırdıq. Bu da belə getdi. Gəlirəm sənaye alınma üsulları. Sənaye alınma üsulunda neftin krekingi, biz alkanların kimyəvi xassəsində keçmişdik bunu. C16 məsələn H34. Kreking katalitik və temperatur, termiki və katalitik ola bilir. Onun fərqlərini izah eləmişəm dərsdə. Təzədən ora qayıtmıram. Burada necə baş verəcək? Bir dənə doymuş, bir dənə doymamış birləşmə əmələ gələcək. Bax, bu doymamış birləşmə bizdə oldu alkenlər. Bu oktan, bu okten. Sonra məsələn C8, H18. Oktanı götürüb təzədən termiki katalitik kreking eləyirəm. C4H8, üstə gəl C4H10. Butan, buten. Məsələn, butanın C4H10'un 700 dərəcə Selsidə. Aha, baxın C2H4, C2H6, C2H4 eten, etilen və ya. Bu da belə. Bu oldu bir sənaye üsulu, neftin krekingi. İkinci sənaye üsulu, alkanların dehidrogenləşməsi. Bəli, alkanlar özlərindən bir hidrogen itirməklə 1 mol alkenə çevrilir. Çünki alkanın ümumi formulu CnH2 plus 2'dir. O CnH2'nə çevrilməlidir. Deməli, H2, yəni 2 qram itirməlidir. Yəni 1 mol H2 itirməlidir. Məsələn, C3H8 temperatur və katalizator iştirakında gedir, bilirsiniz. Hidrogenləşmə, hidratlaşma, dehidratlaşma bunları demişdim. Katalitik reaksiyalar ümumiləşdirmişik. C3H6 plus H2. Sonra metanın bilirsiniz ki 3 cür parçalanma üsulu var. Deməli hansılar idi bunlar? Yadımıza salaq. 1550, 600, 1000 və 1500. Bəli. 550-600-də bunu əzbərləmək yolunda qeyd eləmişdim. Düzdür, yadınızdadır? Bəli. İndi burada təkrar eləmirəm əzbərləmə yolunu. Amma mən dərsdə izah eləmişəm. Necə yadda saxlayaq. Metandan 550-600 dərəcə C2H4 hidrogen, etilinin alınma üsulu. 1000'də karbon, hidrogen, 1500'də asetilin və hidrogeni alırdıq. Gəldik alkenlərin fiziki xassələrinə. Ümumiyyətlə alkenlər rəngsiz, suda pis həll olan, polyar həll edicilərdə yaxşı həll olan deməli maddələrdir. Üzr istəyirəm. Suda və polyar həll edicilərdə həll olmayan demək istəyirəm. Həll olmayan, lakin qeyri-polyar həll edicilərdə benzin, benzol, tolol, bax bunlarda həll olur. Benzin, benzol, tolol, özüm sözlə yazıram. Bunlarda yaxşı həll olur. Bunlar qeyri-polyar həll edicidir. Lakin polyar həll edicilərdə və suda pis həll olur alkenlər. Sonra suda həll olmur, daha doğrusu ümumiyyətlə həll olmayan, üzr istəyirəm, fikrim yayındı, uşaq otağa girdi deyə. Suda həll olmur, qeyri-polyar həll edicilərdə həll olmur. Rəngsiz deməli birləşmələrdir. Lakin onu deyək ki, ilk nümayəndə, 3 nümayəndə C2H4, C3H6, C4H8 qazdır və iysiz qazlardır. Qaz halında, otaq temperaturunda qaz halında olan maddələrdir, qaz. Lakin C5 ilə C17 arası maye 18'dən yuxarı və daxil olmaqla artıq bərk alkenlərə gedir. C5, C17 maye 18'dən yuxarı artıq bərkdir. Kiçik molekul kütləli alkenlər yüksək qatılıqda insan orqanizminə zərərli təsir göstərirlər.
Bərk halda molekulyar kristal qəfəs əmələ gətirirlər bildik. Molekul kütlələri artdıqca onlarda qaynama temperaturu artır, sıxlıq artır. Deməli, qaynama temperaturu və sıxlığı trans izomerlərdə, deməli, cis izomerlərdə daha böyükdür. Deməli, cis izomerlərin qaynama temperaturu və sıxlığı daha böyükdür trans izomerlərdən. Bu da bir qayda. Sonra şaxələnmə artdıqca təbii ki, sıxlıq, qaynama temperaturu azalır. Yəni şaxəsiz quruluşlu alkanlarda da var idi bu. Şaxəsiz quruluşlu alkenin şaxəlidən fərqli olaraq qaynama temperaturu daha yüksəkdir. Sıxlığı da yüksəkdir. Yaxşı. Sonra gəlirik deməli. Etilin bəzi meyvələrin yetişdirilməsini sürətləndirir. Onu deyim ki, uzaq məsafələrdə meyvələrin daşınması zamanı C2H4-dən istifadə olunur. Onların xarab olmasının qarşısını alır. Daşınma zamanı məhsulun deməli olduğu qapalı mühitə, bax bu C2H4-ün qazını bu qapalı mühitə belə deyək, az miqdarda qatanda, etilin əlavə edəndə məhsul xarab olmur. Ünvana da lazımı formada sağlam şəkildə çatır. Amma yəni ehtiyatlı olun da, bilin, artıq bunu bilirsinizsə, deməli siz meyvələri çox gözəl şəkildə yumalısınız, tərtəmiz. Yəni elə belə əlimlə yudum yedim olmasın. Çünki dediyim kimi meyvənin xarab olmasının qarşısını almaq üçün onları uzaq məsafəyə daşıyan zaman onların olduğu mühitə, havaya C2H4, yəni etilin qazı buraxılır. Yaxşı, kimyəvi xassəsinə gələk indi. Birləşmə, yanma, oksidləşmə və polimerləşmə reaksiyalarına girirlər. Çünki doymamış birləşmələr də birləşməyə girir. Doymamış birləşmələr olduğuna görə indi görəcəyik birləşməyə girib nə əmələ gətirirlər, izah edəcəm. Yanmaya girirlər, sözsüz ki, oksidləşməyə girirlər və polimerləşmə reaksiyalarıdır. İndi tez birləşmə reaksiyalarını tez-tez öyrənək. Siz bilirsiniz ki, alkenlər, CnH2 bayaqlarım əmələ gələndə özündən bir hidrogen itirən alkanlardan əmələ gəlirdi. İndi geri qaytarıram o bir hidrogeni, bir molu, əmələ gələcək alkan, CnH2 plus 2. Deməli, özünə 1 mol hidrogen əlavə eləyəndə alken nəyə çevrilir? Alkana çevrilir və reaksiya, hidrogenləşmə reaksiyası temperatur və katalizator iştirakında gedəcək. Sonra xlor, brom, yod, yəni halogenlərlə, hidrogen halogenlərlə reaksiya daxil olacaq. Hərəsi 1 mol olmaqla alkana çevriləcək. Yəni doymamış birləşmələrdir, bromlu suyu rəngsizləşdirirlər. Məsələn, C2, CH2, CH2-nin üzərinə brom gəlirəm. Nəyə çevrilir? Bax, etilin nəyə çevriləcək? Təbii ki, 1, 2, dibrom etana çevriləcək. Estağfurullah. 1, 2, dibrom, etan. Gördünüz? Bax, bunlar yağa bənzər maddələrdir, xlorlu birləşmələri, bunu xlorla yazsaq. Onlar deməli ona görə alefinlər adlandı, biz dedik. Ümumiyyətlə hidrogenləşmə reaksiyası zamanı bir dənəsini misal göstərəm, məsələn, propen. Propen hidrogenləşdirdim, çevrilir propana. İndi mənə deyin görün bunlar nələri artır? Təbii ki, sigma rabitə artırmı? Bəli, sigmanın sayı artdı. Hibrid orbital sayı artdı. sp3-ə çevrildi hamısı. Bayaqlarım sp2 idi. Hibrid orbital ən azı 2 karbonda sp2 var demişdik. Təbii ki, kütləsi də artır 2 qram. sp2-dən sp3-ə çevrildi. Sigma sayı artdı. Karbon sayı dəyişmədi. Sonra halogenli törəmələrlə, halogenlərlə reaksiyasını bildik. Deməli, ümumiyyətlə, alkenlər, deməli, brom məhlulunu, brom özü qırmızı qonur rəhli məhluldur, bromlu su, qırmızı qonur. Bunu rəngsizləşdirirlər. Adi şəraitdə gedir bu reaksiya. Adi şəraitdə gedir, doymamış birləşmədir, bromu özünə birləşdirir, 1-2 dibrom etana çevrilir, bayaqlarım yazmışdım və burada rəngsizləşir. Məhlul rəngsiz olur, yəni. Qırmızı qonur rəngli məhlul rəngsizləşir. Digəri, gəlirik hidrogen halogenli birləşmələrlə reaksiyası. Məsələn, propen, üzərinə H xlor gəlirəm. Reaksiya
Reaksiya hansı mexanizmlə gedəcək? Hidrogeni çox olana, halogen isə hidrogeni az olana gedir deyirdik, düzdür? Bu Markovnikov qaydası adlanır. Hidrogeni çox olana, xlor isə hidrogeni az olana gedir. Nəticədə CH3, CH, deməli xlor, CH3 əmələ gəlir. Sonra məsələn su ilə reaksiyasına baxaq. Orada da spirtlər əmələ gələcək. Məsələn propen, eyni ilə propeni yazıram. Üzərinə H, OH gəlirəm. Hidrogeni çox olana, OH isə hidrogeni az olana. Deməli, alkenlərin ilk nümayəndəsindən başqa, bütün, yəni etilendən başqa, digər bütün nümayəndələr homoloqlarından ikili spirtlər alınır. İkili spirtlər alınır. Lakin bir dənə yeganə ilkin nümayəndədir ki, etilendən birli spirt alınacaq. Yəni çünki burada Markovnikov qaydası tətbiq olunmur. İkisində də eyni sayda hidrogendir. Hidrogen sayı bərabərdir. Birli spirt alınır. Birli spirt, ikili spirti bir dənə yadımıza salaq. OH-ın birləşdiyi karbonun 2 qonşusu varsa bu ikili, 3 qonşusu varsa üçlü, 1 qonşusu varsa bu birli spirt adına. Bax, OH-ın birləşdiyi karbon. Görürsən bir dənə qonşusu var. Deməli bu birli spirtdir. Yalnız etilenden birli spirt alınacaq. Digər bütün nümayəndələrdən ikili spirt alınacaq. Gəldik yanma reaksiyasına. CnH2-in ümumi formul yandırırıq. 3n/2. Demişəm formulda əmsal əzbərləməyin. Biz əmsal çıxartmağın yolunu bilirik. İndi izah edəcəm. Ehtiyac yoxdur. Aha. Neçə dənə karbon görürsən? N dənə. Yazırsan karbon qazının qabağına. N sayda. Neçə dənə? Baxın indi. Hidrogen sayım var. Düzdür? Neçə dənə hidrogen var burada? 2. Elə eləməliyəm ki, burada da 2 olsun. Ona görə qarşısına n yazıram. Mənə bəs eləyir. İndi oksigeni say. Burada 2 dənə oksigen 2n. Bu da n. 3n eləyir cəmi. İndi mən eləməliyəm ki, burada da 3n qədər oksigen olsun. Amma oksigen ayağında 2 olduğuna görə bu 2-ni 2-yə vuranda bunlar ixtisar gedir və 3n qalır. Ona görə 3n/2 yazıram oksigenin qarşısına. Bir dənə misal yazırıq. Məsələn, C2H4-ü yandıraq. Karbohidrogenlərin yanma məhsulları eynidir. Karbon qazı su. Deməli, baxıram. 2, burada 2 qoyuruq. Yanma reaksiyası eksotermikdir. Müsbət Q əmələ gələcəkdir. Yaxşı. Sonra gəlir bizdə deməli oksidləşmə reaksiyaları. Etilen C2H4 oksidləşir. Oksidləşmə məhsulu karbon qazı olmur. Karbon qazı və su olmur. Oksidləşmə məhsulları fərqli olur. Məsələn, etilenin palladium iştirakında, temperatur iştirakında deməli aldehidə çevriləcək. Sirkə aldehidinə. Baxın. COH. Sirkə aldehidinə çevrildi. Asetaldehid. Bax, bu bir. Yadınızda qalsın. Etilenin aldehidə çevrilməsi. Bu deməli bizdə oldu oksidləşmə reaksiyası. Lakin bunun katalizatoru başqadır. Gördünüz də bura bir ulduz. İndi isə etileni götürüb yenə oksidləşdirirəm. Amma bu dəfə argentium, gümüş iştirakında aparıram reaksiyanı. Bu zaman isə etilen oksid, epoksid əmələ gələcək. Epoksid. Görürsünüz? Epoksid əmələ gəldi. Sonra deməli, epoksidin də üzərinə təzədən burada su gəlinir və spirtə çevrilir, etilen glikola çevrilir. İndi onu təzədən yazmıram. Sonra kalium permanganat iştirakında deməli gedir kalium permanganat məhlulunun bənövşəyi məhlulu rəngsizləşdirir. Qəhvəyi rəngli deməli rəngsizləşdirir deyəndə ki, kalium permanganat məhlulu bənövşəyi rənglidir. Bu bənövşəyi rəng itir. Mangan O2 çöküntüsünə çevrilir. Yəni qəhvəyi rəngə çevrilir. Rəngin dəyişməsi. Bu da bunun təyini reaksiyasıdır doymamış birləşmələrdə olduğu kimi alkenlərin. Gəlin baxaq görək nə əmələ gələcək. CH2 üzərinə gəlirəm. Kalium permanganat. Buradan alınacaq deməli məhlul 4. Burada su da var. H2O. Əmsalları əzbərləməyə ehtiyac yoxdur. Yəni sonradan yaza da bilərik, əmsallaşdıra bilərik. Adi şəraitdə gedir reaksiya, unutmayın. Bax, yadınızda saxlayın. Alkenlərin
kalium permanganat məhlulu ilə reaksiyasından, oksidləşməsindən 2 atomlu spirtlər əmələ gələcək. 2 atomlu spirtlər. Etilen glikol əmələ gəldi. Etilendən. Buradan deməli mangan O2 və kalium OH əmələ gəlir. 2 atomlu spirtlər əmələ gəlir. Məsələn, deməli birində yazırıq. Məsələn, buten 2 yazıram. CH3, CH, 2 qat CH, CH3, kalium permanganat iştirakında mangan O4, məhlul olduğuna görə su. Aha. Nə əmələ gələcək sizcə? Yenə 2 atomlu spirt. Necə əmələ gələcək bu 2 atomlu spirt? Yazaq. Deməli CH3. Bax bu 2 qata birləşən karbonlar da OH-a çevrilir. Elə bir ki 2 qatı götürün, OH qoyun yerinə. Всё. Bax belə. Bu qədər. Deməli ümumilikdə belə deyəcəyik. R, C2 qat, CH. R. Üzərinə mötərizədə oksigen oksidləşmə reaksiyasıdır və HOH su. Bəli, R, C, OH, OH. Deməli 2 atomlu spirtlərə çevrildi alkenlərin oksidləşməsi zamanı. Yadımıza salaq bir dənə tez. Alken, etilen əgər palladium iştirakında oksidləşirsə nə əmələ gəlirdi? Asetaldehid. Düzdür? Əgər gümüş iştirakında oksidləşirsə etilen oksid, epoksit. Sonra SH2 yazmışam ya, burası SH4 etilen. Lakin kalium permanganat iştirakında bütün alkenlər, nəinki etilen, bütün alkenlər oksidləşirsə, o zaman 2 atomlu spirtlərə çevrilir. 2 atomlu spirtlərə çevrilir. Bu belə. Gəlirik indi polimerləşmə reaksiyaları. Polimerləşmə. Polimerləşmə reaksiyaları ümumiyyətlə pi rabitəsi olan birləşmələrdə gedir. Yəni doymuş birləşmələrdə olmur. Pi rabitəsi açılaraq bir-biri ilə birləşir həmin o alken molekulları. Deməli en sayda etilen polietilen əmələ gətirəcək. Elementar həlqə, bax bu adlanır. Bax buna elementar həlqə deyilir. En sayda olur. Buna en sayda polimerləşmə, deməli en nədir burada? Polimerləşmə dərəcəsi. Adlanır bu birləşmə polietilen. Digəri, məsələn, propen. Məsələn, bax propen. Düzdür? CH. Özüm aşağı yazıram ki, 2 xətti çıxarda. 2 xətti qıranda xətt hardan çıxır görəsiniz. Bax en sayda. Katalizator iştirakında, temperatur iştirakında gedən reaksiyadır. Temperatur və katalizator. Aha, bax 2 qatı açıram da buradan görürsünüz. Deməli, xətt, CH2, xətt, CH. Bu CH3-ə dəyməyin və buradan bir dənə də xətt çıxır bu CH-ın yanından. Bəli, bu olacaq. Deməli, polipropilen. Polipropilen. Etilen və propilen üzvi sintez üçün qiymətli xammaldır. Yəni üzvi reaksiyalarda qiymətli xammaldır. Çünki o neftin tərkibində tapılır. Yəni asandır əldə etmək. Polimerlərin alınmasında istifadə olunur. Polietilen paketlər, sonra boru və şlanklar, tibbi ləvazimatlar, sonra yapışdırma lentləri, müxtəlif detalların hazırlanmasında bu polimerlərdən istifadə olunur. Dərsimiz bu qədər. Suallarınız olanda yönləndirin. Testlərini evə verirəm indi. Seçmə test verirəm çünki təkrar hissədəyik və sınaq atacağım alkenlərə aid.